Görüşdə BPI şirkətinin Socarla uzun illər uğurlu əməkdaşlıq həyata keçirdiyi vurğulandı. Şirkətin bundan sonra da ölkəmizdə fəaliyyət göstərmək niyyəti ifadə olundu. BPI-nin Azərbaycanda yaşıl enerji növlərinə keçidlə bağlı verdiyi töhfə qeyd edildi. Şirkət tərəfindən Cəbrayılda inşa ediləcək 240 meqavatlıq günəş stansiyasının əhəmiyyətinə toxunuldu. Bununla bağlı iyunun 4-də Şuşada BPI ilə imzalanmış sənədin önəmi vurğulandı. Söhbət zamanı gələcək planlar barədə fikir mübadiləsi aparıldı.